Uçan boşqablar ümumiyyətlə əbərqüdrət övlətlərin hazırladığı bir silah növüdür. Bu artıq məlum məsələdir. Amma o ki, qaldı digər planetlərdə canlı varlıqların olmasına. Bu da mümkündür Quran ayələrini istinadən ki, biz yer və göy arasında müxtəlif varlıqların yaratılması. Bu məzmunda bizim bir neçə ayəmiz var. Bunu ehtimal vermək olar. Amma onlar necə varlıqlardır? Nədən ibarətdirlər, onlar necə yaşayırlar, bu bizim əlimizdə hələ heç bir məlumat yoxdur. Lənət, yəni Allah filankəsə lənət eləsin, məsələn deyildikdə, mənası budur ki, Allah filankəsi rəhmətindən uzaq eləsin. Və Allah Teala da Quran-ı Kerimdə bir neçə yerdə bəzi insanlara, bəzi qovimlərə lənət oxuyub. Əgər bir şəxs həddəri aşarsa, həddəri keçərsə və onun üçün hidayət yolu bağlanıbsa, o şəxsin barəsində belə bir söz deməyin günahı yoxdur. Amma yaxşı olar ki, insan hidayət arzulasın hər bir insan üçün, hər bir yolunu azmış insanlar üçün və tarixdə də görünüb ki, neçə belə insanlar olub ki, çox günah eləyiblər, amma Allahın hidayətinə nail olublar, hidayət yoluna daxil olublar və təqvalı şəxsiyyətlərdən olublar. Quran-ı Kerimdə bir neçə yerdə biz Allahın ərşi kimi ifadələrlə qarşılaşırıq və yanlış olaraq bu Allahın ərşi deyiləndə müxtəlif rəvayətlər, saxta rəvayətlərə istinadən onlar müəyyən məkan kimi qələmə verilir, təfsir olunur. Əlbəttə bu çox yanlışdır və Allahın da o ərşində oturduğundan xəbər verilir ki, bu əlbəttə ki, bu qəbul olunmaz bir haldır. Çünki Allah cisim deyil ki, hansısa bir cismə, məkana da ehtiyac duysun. Burada Allahın ərşi deyildikdə Allahın mütləq qüdrət və iradəsi nəzərdə tutulur. Nəinki, hansısa məkanda onun qərar tutması. Məsələn, bunu biz adi öz atalar misalında da, biz ədəbiyyatda da və həyatımıza da rast gəlirik ki, məsələn, deyirlər ki, filankəs hakim, padişah öz taxtına çıxdı. Yəni, o demək deyil ki, o hansısa bir kürsünün üstünə çıxdı, oturdu insanlardan hündürdə. Yəni ki, bir vəzifəyə keçdi. Burada da bu simvolik olaraq, məcazi olaraq, Quran-ı Kerimin təbiri ilə desək, bu bir Allahın qüdrət və əzəmətindən xəbər verən ifadələrdən biridir. Nəinki hansısa məkan və yaxud hansısa cismani varlıq, fiziki varlıq.